Azərbaycan tərəfindən əldə etdiyi kəşfiyyat xarakterli məlumata əsasən Ermənistan silahlı qüvvələri Azərbaycana qarşı növbəti təxribat xarakterli əməliyyata hazırlaşırlar. Bu dəfə qardaşları İranla birlikdə. Fevralın 8-də yayılan bu məlumata əsasən məqsədi Laçın və Qubadlı rayonlarının yenidən işğalı olan bu əməliyyatda İranın İnqilab Keşikçiləri Korpusunun xüsusi təyinatlarından ibarət 30 nəfərlik qrupda iştirak etməlidir. Məlumatda eyni zamanda qeyd olunan xüsusi təyinatlı qrupun İranda yaşayan Azərbaycan türklərindən ibarət olması və İranlı bir generalın əməliyyat tabiçiliyində olması bildirilir. Generalın adı Azərbaycan tərəfinə məlumdur və kəşfiyyat məlumatına əsasən bu şəxs uzun müddət Suriyada gedən vətəndaş müharibəsində döyüş, kəşfiyyat diversiya və terror xarakterli əməliyyatların planlaşdırılması və həyata keçirilməsinə rəhbərlik edib. Bundan başqa Azərbaycan tərəfi qeyd olunan xüsusi təyinatlı qrupun konkret zabitləri və döyüşçüləri haqqda da məlumata malikdir. Planlaşdırılan bu əməliyyatın detalları qismən olsa da məlumdur və verilən məlumata əsasən düşmən həmləsi iki mərhələdən ibarət olaraq özündə yanlış bayraq əməliyyatı, ingiliscə False Flag Operation elementlərini də daşımaqdadır. Belə ki, birinci hücum Ermənistan silahlı qüvvələrinin şəxsi heyətindən ibarət bir qrup tərəfindən ordumuzun Laçın və Qubadlı istiqamətində yerləşən postların birinə olmalı, orada yerləşən əskər və zabitlərimiz tam şəkildə bir nəfər kimi öldürülməlidir. İkinci zərbə isə Azərbaycan silahlı qüvvələrinin döyüş formasını giymiş İranın həmin o xüsusi təyinatlar tərəfindən erməni postlarının birinə olacaq və oradakı erməni şəxsi heyəti sadəcə tam şəkildə məhv edilməməli. Bu proses eyni zamanda daha sonra güya Azərbaycan tərəfinin vəhşiliyinin əyanı sübutu olaraq istifadə olunacaq video çəkilişlə müşahidə olunmalıdır. İki mərhələli bu əməliyyatdan dərhal sonra Zəngəzura İranın İnqilab Keşikçiləri Korpusunun əlavə qüvvələri cəmləşdiriləcək və silahlı qüvvələrimizin Ermənistanla sərhəd boyu yerləşən postları hücumlara məruz qalacaq. Bu mərhələdə İranın istehsalı olan kamikaze dronlardan istifadədə nəzərdə tutulub. Maraqlıdır ki, Sasani dövlətinin diplomatiyası bütün bunlar üçün artıq öz aləmində müvafiq fon yaratmağa da başlayıb. Əldə olunan bu kəşfiyyat xarakterli məlumatın bizim media tərəfindən yayılmasından dərhal sonra fevralın 9-da İranın Ermənistan Respublikasındakı səfiri Abbas Zohuri yerli media üçün keçirdiyi mətbuat konfransında belə demişdir. Sitat: Ermənistanla İran qonşudurlar və qonşu olaraq qalacaqlar. Kimsə hansısa dəhlizlərdən, digər hilələrdən danışa bilər, lakin İranla Ermənistan buna imkan verməyəcəklər. Biz birlikdə hansı addımları atacağımızı düşünməliyik. Biz gözləməməliyik ki, hansısa yeni ideyalar irəli sürülsün, biz də ona reaksiya verək, özümüz addım atmalıyıq. Buna yol verməməliyik. Sitatın sonu. Göründüyü kimi planlaşdırılan bu iyrənc təxribatın iki məqsədi var. Birincisi, İran qoşunlarının Zəngəzura daxil olması üçün şərait yaratmaq və bununla da Zəngəzur dəhlizi məsələsini Ermənistanın cüzi olaraq olsa da qalan suverenliyinin hesabına İranın maraqlarına uyğun şəkildə həll etmək. Və ikincisi, Avropa İttifaqının Ermənistandakı mülki müşahidəçi missiyası üçün Azərbaycan tərəfinin güya vəhşilikləri haqda saxta sübutlar toplamaq. Əməliyyatın ikinci mərhələsində planlaşdırılan video çəkiliş haqda yuxarıda artıq qeyd etmişdik. Məhz buna görədir ki, əməliyyatın ikinci mərhələsi Azərbaycan Silahlı Qüvvələrinin döyüş formasını giymiş İranın həmin o xüsusi təyinatları tərəfindən həyata keçirilməlidir. False Flag Operation və ya yanlış bayraq əməliyyatları özü-özlüyündə qeyri-konvensional hərb üsulu olsa da, dünya hərb tarixində az tətbiq olunmayıb. Və bunun klassik və ən çox bilinən misalı 2-ci Dünya Müharibəsinin başlanması, yəni Hitler Almaniyasının Polşa ərazisinə soxulması ilə bağlıdır. 1939-cu ilin avqust ayının 31-də Polşa quru qoşunlarının səhra formasını giymiş bir qrup Alman xüsusi təyinatlısı Gliwice şəhərində yerləşən sərhəd yanı radiostansiyaya silahlı basqın etmiş və bu fakt Adolf Hitler tərəfindən Polşaya qarşı artıq uzun müddətdir ki planlaşdırılan işğal əməliyyatının növbəti gün başlanması üçün bəhanə olaraq istifadə olunmuşdur. Nəhayət, İran və Ermənistan beyinlərinin birgə məhsulu olan bu çirkin hilənin həyata keçirilməsi üçün vaxtın seçilməsi də təsadüfi deyil. Türkiyədə baş vermiş dəhşətli zəlzələ Ankaranın başını xilas etməyə, humanitar böhranla mübarizəyə və daxili məsələlərə qatıb. Bu isə Tehranda və İravanda plan cızanların aləmində kritik anda Türkiyənin Azərbaycanın köməyinə gəlməsini çətinləşdirə bilər.